olsun, hörmətli tamaşaçılar. Ekran qarşısında bizi izləyən dəyərli izləyicilər. Dəyərli qonaqlarla qarşınıza gəlmişik. Yenə də bu səhər gününüz uğurlu olsun və beləliklə qonaqlarımızı təqdim etmək istəyirəm. Son zamanlar ümumiyyətlə artıq son illər ərzində sevdiyimiz, bəyəndiyimiz nəğmələrin müəllifi Fərid Kərimi qonağımızdır. Fərid, xoş gəldin verişimizə. Xoş gəldin, Nanə. Mənim əziz dostum. Əziz dostum, eynisi ilə mən hər kəsi salamlayıram. Sizi də salamlayıram. Səni də çoxdan da görmürəm. Bəli. Şad oldum buna görə ayrıca. Qarşılıqlıdır. Təşəkkür edirəm. Növbəti qonağımız isə Arzu Mirzəyevədir. Arzu, bir dəfə də qonağımız oldum bu yaxınlarda canlı ansamblla. Salamlayaq tamaşaçılarımızı. Mən də salamlayıram tamaşaçılarımızı. Sizi salamlayıram və çox sağ ol deyirəm dəvətiniz üçün. Yenidən sizi görməyimə çox şadam. Qarşılıqlıdır və keçən dəfə canlı-canlı o qədər gözəl ifa elədiniz və ansambl də o qədər gözəl idi ki, unutmamışam hələ onları. İnşallah yeni mövsümdə dostlarla görüşəcəyik. Bəli, çox gözəl dəyərli musiqilər təqdim olundu. Bugün də elə olacaq. Maraqlı sujetlərimiz var dostlar. Hörmətli tamaşaçılar, İsraildə qonağımız var. Sarit Yusif dəfələrlə qonağımız olub. Bugün yenə gəldi. İsraili buradan salamlayıram və vətənə xoş gəldin Sarit. Xoş gördüm sizi, səni, mənim bacım. Saritlə biz beynəlxalq dillərdə danışırıq. 7 dildə danışırıq. Maşallah, hansı dillərdə? Quba yahudilərin dili, türk dili, rus dili, ivrit dili, İsraildə danışılan, Azərbaycan dili, biraz ərəb, ingilis. Ərəb oradan? Mən ərəblərlə işləyirəm orada. Ona görə lazımdır sənə bilmək dilləri. Bəli, bəli. Bir də biraz İspanya. Və Orxan Mirvətli, sevdiyimiz nəğmələrə sözlər yazır Orxan. Orxan həm də gözəl ifaçıdır. Salamlayaq tamaşaçılarımızı da. Salamlayıram sizi, Nanə xanım, tamaşaçıları. Çox sağ olun dəvətiniz üçün. Xoş oldu sizi görmək və yenidən burada olmaq. Bəli, dostlar, söhbətlər var, sujetlər çoxdur. Arzu, sənlə başlayaq. Fərid, bilirəm ki, birlikdə çalışırsınız, gözəl nəğmələr mütləq ki var. O gün də kimsə qonağımız idi. Hər gün sənin verilişimdə bir mahnın olmalıdır. Kimin mahnısıdır? Bəyənirəm, deyilər Fərid, deyirəm, bəyənmişəm sən mütləq çox sevdiyim. Şükür Allah. Dəstxətlər vardır, onlardan da biri sənin dəstxətindir. Allaha çox şükürlər edirəm buna görə. Çünki doğrudan da sənətdə qalmaq, unudulmamaq və hər il, axı biz çox iş görürük, maşallah olsun. Və onların üstünə gələksən, hər dəfə üzərinə-üzərinə gələ-gələ iş görəsən ki, yəni sənin bir il bundan əvvəl gördüyün iş həm ölməməlidir, həm də bu onu saxlamalıdır. Sənə ait sujetimiz var, suallarım da çoxdur. Gündəmdə bugün olan nəğmələrlə bağlı, mən düşünürəm ki, sənə ilə danışmağa dəyər. Çünki bütün günü studiyadasan, hansı nəğməni yazmaq lazımdır ki, belə deyək də, gündəmdə olsun, sevilsin, zövq formalaşdırsın. Bütün bunlar səbəblərdir, zövq formalaşdırmaq elə belə deyil. Yoxsa nə var? Yox. Ona hamı da eləyə bilər. Bilirsiniz, musiqi deyil də, tamam bambaşqa bir şeylərdir. Hə, sümüyə düşə bilər. Sən bir müddət onunla, belə deyək də, o nəğmənin təsiri ilə rəqs eləyə bilərsən, gözəl zaman da keçirə bilərsən, amma o sənin uzun ömürlük yol yoldaşın olmur elə nəğmələr. Qalıcı olmalıdır. Bəli. Bəli. O da baxır, yəqin ki, o işi görən insan, bir var, bu sənin peşəndir, ixtisasındır, sən bu işi inkişaf elətdirsən, bir də var ki, sadəcə olaraq bacarır, edir, o qədər də önəmli deyil həmin insanlar üçün ki, qalacaq ya qalmayacaq. Mən inanın ki, mən bunu sevərək eləyirəm. Ona görə bu belə alınır ki, şükürlər olsun, yaxşı alınır. Yəni, sevməsəm, bunu heç bir şeyin qarşılığında eləmək olmaz. Sən həyat yoldaşın həkimdir, buradan salamlayıram, çox da gözəl bir xanımdır. Ümumiyyətlə, hazırladığın nəğmələrin ilk dinləyicisi həyat yoldaşındır, dostundur, kimdir, birinci kim dinləyir? İnanın ki, o riski çox biraz qəribə riskdir. Çünki mən onu gözə ala bilmirəm ki, birdən mənə deyərlər ki... Yaxşı deyil. Hə? Yaxşı deyil. Yaxşı deyil, ya yaxşıdır. Yəni, o rəyi almağa biraz özüm qulaq asıram. Əsas özüm dinləyirəm, özüm qulaq asıram və birbaşa oradan ifaçıya keçirəm. Mən bir neçə də mahnı mənə dinlətmişsən. Sən işlərimi onsuz da bəyəndiyim üçün mən dostlarıma hər zaman həvəs verən bir insanam. Bir kiçik istidadını görsəm, onu böyüdüb dağ edərəm. Çünki bu mənim xəsiyyətim də belədir, xarakterim belədir. Çox fəxr edirəm, məsələn, mənim ətrafımda istidadlı insanlar olsun. Günü-gündən inkişaf eləsin. Çünki sən özün də oturuşmuş adamsan. Adam
bilirsiniz necə, adam yaşı da ola bilər, adam cavan da ola bilər, qoca da ola bilər. Bundan bir şey yoxdur. İnsan özü şəxsən oturuşmuş adam olmalıdır ki, bu həyatda hər şeydən xəbəri olsun, çox şeydən, təbii ki, hər şeydən ola bilməz. Çox şeydən xəbəri olsun, hər şeyin doğru olan tərəfini deyə bilsin. Bəli. Yəni, sən bugün efirdə ola bilərsən, amma nəyisə deyə bilmərsən. Demərsən, içindən gəlməz bunu demək. Amma doğru olan tərəfini deyirsənsə, hər kəsə qərəzsiz yanaşırsansa, bu sənin ayrıca bir gözəlliyindir. Təşəkkür edirəm. Arzu, keçən dəfə çox gözəl ifa elədin. Yəni, Arzu uzun illərdir görüşmürdü, görmək tamaşaçılar, amma həqiqətən də canlı ifaları o qədər könlümüzü, zövqümüzü oxşadı ki, özüm əməkdaşlara dedim ki, Arzu xanımı bir daha dəvət eləyək. Sən ifanla bir başlayaq verişimizə. Bugün yeni bir mahnı ilə gəlmişəm. Fərdi mahnısı növbəti. Yaxşı. Bunu kim yazıb? Bunu sözləri Elçin Məhərrəmova aiddir. Musiqisi İlkin Həsənə məxsusdur. Şans mələyi adlanır. Aha, çox gözəl. Buyurun. Orxan Mirvətlidən gələcək. Buyurun, Orxan.
Orxan, çox sağ ol. Kim yazıb mahnını? Çox sağ olun. Söz musiqi özümə aiddir. Aha. Skripka Ramin ifa eləmişdir. Ramin ifa eləyib. Ramini buradan salamlayıram. Ramin sənin dayın oğludur. Xalan oğlu. Xalan oğludur. Bəli, xalan oğlu. Ramin doğma sənin xalan oğlu. Bəli, bəli. Tamaşaçılar, Ramin yəni skripkada bizim dəyərli sənətkar, yəni skripka aləmində bir neçə adı tanınan isimlər var ki, onlar çox deyil, bir-iki nəfərdilər. Onlardan da biri elə Ramindir. Ramin'im özü son vaxtlar elə yaxşı gördüm ki, o belə deyək də, maşallah, hər şey yaxşıdır. Çox şükür. Mən düşünürəm ki, siz daha çox işlər görərsiniz bundan sonra. Əslində bu bir neçə il öncə hazır olub bu aranjman, amma yenidən işlər olmalıdır inşallah. Gələcəkdə planlar var. Aha. Fikirləşirik hələ ki. İnşallah. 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 Sujetimizi izləyək, sonra söhbətimizi davam edəcək. Yollar getdi, üzü dağa, yoxuşlar enişlərdən çox. Kimsə yox, xatırlamağa, unutmağa kimsə yox. Fərid Kərimli 1978-ci ildə Neftçalada anadan olub. Elton Həbibov adına 4 nömrəli orta məktəbdə oxuyub. 2000-ci ildə
Allah haqqında bu qədər. Çünki Fərid deyir ki, mənim həyatımdansa mahnılarımdan danışın. Bu tamaşaçıya daha çox şey deyəcək. Onunla razılaşırıq. Həqiqətən də bir insanı yaxından tanımaq üçün onun gördüyü işlə tanış olmaq kifayət edir bəzən. Fərid özü haqqında qısaca bəstəkaram, mahnı yazıram deyir. Zamanə zaman qaldıq nə güman, bunlar hamısı bizim üçün dağın. Biz onun yalnız 2022-ci ildə, yəni keçən il çalışdığı mahnı bəstələdiyi ifaçıların adlarını çəksək, çox söz demiş olarıq Fəridlə bağlı. O, hətta həmin müğənnilərə öz təşəkkürünü yazılı şəkildə də bildirib. O xəyalımda yatıram hər gün, yox o dərmanımda yar atıram hər gün. İçmişəm bu eşki zəhərini mən almıram nə vaxtdır. Xəbərini mən səndən bir əlamət sevməkdən ibarət yoxdur sənə hacət sənin olmaq üçün yaranmışam mən mənə sevirəm de susma sən Allah Üç var indi canım Şuşa gözəl Şuşa ay Şuşa Çöndə bilmirəm ama ki ruhda payız fəslini Selamam bu duygular saxta deyil əslini Məni eşq oduna yandıra bilər Arzularım puça döndürə bilər Sevgin məni öldürə bilər Beləliklə, keçən il onun mahnılarını oxuyan biz bildiyimiz ifaçılar Röya Ayxan, Nuri Sərinləndirici, Gülay Zeynallı, Aydil Karaca, Arzu Mirzəyeva, Elvin Əhməd, Yaşar Yusub, Zaur Əmraslanov, Orxan Bağırov, Cahan Qrupu, Rəsul Əfəndiyev, Elton Hüseynəliyev və Samir Piriyev gözəl ifaçı çələngidir. Oğlum, sən baxanda sanki günəş baxdı mənə Gülüşlərin üzündən heç var əksik olmasın Sənə görə çox şeydən keçərəm Ürəyinə bir yoldur köçərəm Gecə yanına gələrəm Səni götürüb qaçarəm Bugün həmə tez gedim bəlkə Gedim ona zəng gedim bəlkə O deməsə mən dedim bəlkə Daim öz üzərində çalışan Fərid Kərimli yəqin ki, bu ilin sonunda da növbəti hesabatı zamanı siyasına daha çox və daha fərqli müğənnilərin adını əlavə edəcək. Ən azından biz buna inanırıq. Uğurları bol olsun. Ətraflı danışa bilərdim, çünki çoxdur mahnılar, həddindən artıq. Ayrıca təşəkkür edirəm buna görə, bu sujetə görə sizə təşəkkür edirəm. Doğrudan bir bəstəkarın, yəni mənim efirdə göstərə biləcəyim cəmaat üçün, xalq üçün mənim qazandığım bir şey yoxdur. Yəni, nəticədə xalq məndən gəlib mahnı almayacaq, ya məndən hər hansı bir iş qurmayacaqlar. Amma mənim sevindirirsiniz, məni bu qədər duyğulandırırsınız ki, doğrudan da cəmaatı göstərirsə. Hətta mənim elə bir qonşularım var ki, yəni onların xəbəri yoxdur ki, bu mahnı mənimdir. Hı-hı. Hamı eşidib bunu. Elə mahnılarım var ki, doğrudan da hamının əzbərindədir. Amma heç kim bilmir ki, bu mənimdir. Aha. Yəni buna görə doğrudan da sizə, televiziyalara, yaxşı işini bacaran insanlara, bizə hörmət edən adamlara mən çox ayrıca təşəkkür edirəm. Çünki biz... Mən duyğularımı qoyuram mahnılarda. Yəni, heç bir orada nə başqa şey düşünmürəm. Duyğularımı qoyuram. Bir də ki, mütləqdir ki, mən o ifaçını, xətrini çox istəməliyəm. O adamı sevməliyəm. Yəni, mən sevmədiyim adama mahnı yaza bilmirəm. Hə, o necə alınar ki, ümumiyyətlə? Yox, yox, alınır da, yəni onu eləyənlər də var. Bu, sevmədiyi insanla heç gözəl paltar da geyindirə bilməsən. Hə, çünki mən onu... Müğənnini düşünüb onun üçün yazıram. Mən heç vaxt mahnı yazıb gözləmirəm ki, aha, mən mahnı yazdım, mən bunu kiməsə verim. Yox, bu belə deyil. Yəni, onun ünvansız mahnım yoxdur. İnanın ki, səbəbsiz mahnım yoxdur, ünvansız mahnım yoxdur. Hər şeydən təsirlənə bilərəm. Məsəl üçün, ola bilər də, yəni, bugünkü
verilişdən belə təsirlərini nəyəsə eləyə bilərəm. Fərid, təbii ki, orada bir çox nəğmələr vardı. Yaxşı yatma düşdü. Söylədim ki, müğənnilərdən hər gün biri gəlir. Ötən gün İlkin Əhmədov, Respublikan Əməkdar Artisi, dəyərli məcnun. Səhnəmizin verilişimizi qonaq idi. Dedi ki, gecə məni Fərid zəng vurdu ki, gəl burada studiyada. Çünki nədən belə bəstəkar janrında yazılan bir mahnı idi, klassika idi. Onu da xanəndə kimi yaraşır elə mahnılar oxumaq. Çox belə deyim də, İlkin çox istedadlı ifaçıdır. Yəni Mən o adamın səsinə, tembrinə, oxuma tərzinə, hər şeyinə vurğunam. Sadəcə biz onları, belə deyim, musiqiçi olaraq mən onu studiyada bunu belə oxuturmalıyam. Məsələn, Röya xanım ifasında biz nəğmələr eşitdik və Elton və s. Mən indi Natavan ədibi. Yəni, mən hit nəğmələr ən çox dediyimizi. Bir də Türk dünyasının fəth edən bir nəğmə var. Dediyim ki, mənim musiqi zövqümdədir, zövqlər müxtəlifdir filan. Sən bilirsən bütün bunları. Sevmək ürək istər Aybalam. Yəni, mən həyatı boynamaram ki, belə nəğmə hit ola bilər, amma mana nəyin ki bizdə. Yəni, insan gələk həqiqəti söyləsin də, yəni bilmirəm. Dilə düşən nəğmədir, qafiyyə xatirinə gözəl mahnıdır. Yenə deyirəm, zövqlər müxtəlifdir, zövqlər, bəzi bizim gözəl sənəkçilərimiz var ki, belə nəğmələr ifa edirlər. Nədən? Çünki gündəmin tələbatı budur ki, belə mahnılar ifa olunsun. İnan ki, nənə, üzr istəyirəm sənə sözü və müdaxilə elədiyimə görə. Çünki yerində deyəcəm onu. İnanın ki, mən bu işdə baxıram ki, məsəl üçün, Rəsul Əfəndiyevə mən bir mahnı vermişəm, kefliyəm. Mən Rəsul üçün bu mahnını yazanda, mən belə mahnı yazmışam, kefliyəm. Yəni, onu sən yazmışsan? Bəli, onu da mən yazmışam. Mahnının, inanın ki, kantasında, mahnının düzülüşündə o qədər millilik var orada, hər şey millidir. Sadəcə biz aranjmanla biraz çəkirik, müasirləşdiririk bunu. Biraz da lazım olan sözü mahnının adını eləyirik. Amma inanın ki, o vaxtları da var idi belə bir mühür. Dəm, dəm, dəm olmuşam. Yəni, bu var idi. Bizi nə oldu? Biz kefliyəm qoyduq. Yəni, adam var ki, bizi qınadı buna görə, nəsə deyirlər. Bəli, bəli. Amma inanın ki, o qınayan adamlar hamısı ona qulaq asır. Yəni, hamının telefonunda, maşınında var. Mən görmüşəm onu. Bəs... Tutalım səncə, biraz da kefliyəm nağnasından eşidək. Hit nəğmələr siyasındadır. Hit nəğmələrin də, mən düşünürəm ki, onları da bir siyahıya ayırmaq lazımdır. Sıra olmalıdır. Əbədi hit sadəcə olur, qısa müddətdə hit. Gəlin də itiraf edək də bunu. Əbədi hit nəğmələrdirmi bunlar? Bilmirəm, yəni mən bilmirəm. Mən elə gəlir ki, əbədi hit nəğmələr tamam var başqadır. Mən musiqiçi deyiləm, düşünürəm ki, musiqiçilər daha çox gözəl, amma bir tamaşaçı kimin əbədi hitlər var. İlham Əquliyeva, Flora Kərimova, Temru Əmrah, Azər Zeynalov və s. digər dəyərli sənətkarlar tərəfindən ifa olunan nəğmələr, Aygün Kazımovan repertuarının, Zülfəxan Babayevanın, Röyanın özünün ifasında, Şironun özünün ifasında var əbədi hitlər var. Bu mahnılar əbədi hitlərdir mən səncə? Onu mən özümə deyə bilmərəm, amma mən hər gün radioya qulaq asıram. Məsələn, bir Brilliant Dadaşova ilə Akif İslamzadənin nəğməsi ki, hər şey gözəldir həyatda. Əbədi hit, ona da hit deyək, buna da hit deyək, olmur axı. Olmur, bəli. Amma mənim elə mahnılarım da var. Məsələn? Əbədi hit olan mahnım var, bəli, Orxanla elə ikimizin mahnısıdır ki, Natavan Həbibinin oxuduğu Qıskana Qıskana. Bəli, artıq üstündən 7 ilə yaxın vaxt geçir. Yəni, bugün radioda da səslənir. Keçən dəfə bir mahnı eşidirəm. İnanın ki, radioda təqdim edirlər. Mahnı 1 dəqiqə 50 saniyə idi. Yəni, daha bu qədər də yox da. Valla eşidmişəm. Deyə bilərəm ki, Dilarə Kazımova mahnısı idi. Kazım Sübham da bizim dəyərli dostumuz təqdim edirdi. Hətta o özü də dedi ki, yəni, bu niyə 1 dəqiqə 50 saniyədir də, yəni, mahnının şirin yerində mahnı qutara bilər. Mən indi bir məsələ məqama toxunum. Yəni, əbədi hit olan nəğmələrə aid bir veriş əsr edəcəm, əlmək tamaşaçılar. Əbədi hitlər, çox deyil nəğmələr, bilmirəm, bir veriş bəhs etməz təbii ki, nanəli verişində elə əbədi hitlər mənə illər ərzində danışdıq. Brilliant xanımı buradan salamlayıram, dəyərli sənətkarımızı, var olası, Allah sizi qorusun Brilliant xanım. Deyir, nanə, mən sən izləyirəm, sən hələ də bayatlar mağnısı ilə öfrə bir çox baxarım. Bayatlar nəğməsi. Yeri gəlmişkən, bir söz deyim, Brilliant xanımla da dünən bir mağnımız çıxdı Azərbaycana aid. Sözlərini mənim dostum Tural var, o yazıb. Müharibə qazisidir, vətən müharibəsinin qazisidir. Çox
gözəl fikirləri var. Aha. Yəni düşünürəm ki, vətənpərvər mahnı üçün ən ideal adamı seçmişəm ki, Hı-hı. yəni bundan alaq. Brilliant xanım da çox gözəl. Yəni mahnı heç yerdə yoxdur. Hı-hı. İnanın ki, heç yerdə yoxdur. Mənim telefonumda var sadəcə. Tamaşaçıda sponsorumuz haqqında danışmaq istəyirəm. Reproduktiv sağlamlıq mərkəzi və uzman doktor Öndər Tulumbacı. Sonsuzluqdan əziyyət çəkən və uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacıya müraciət etsinlər. Sən ana olacaqsan. Bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır. Ola bilər ki, siz başqa yerlərdə müalicə almısınız amma faydasını görməmisiniz. Çoxdur elə xəstələr. Öndər Tulumbacının qəbuluna gedin. Gözəl düzgün müalicə alın və düzgün diaqnozun qoyulmağı bu o həkimin, hər bir həkimin edəcəyi ilk işdir. Və ondan sonra təbii ki, elə olur ki, hətta bir həblədə belə illərlə başqa yerdə müalicə alanlar, inanın səmimiyyətimə, bir dəfə doktorla müsahibəmdə söylədi ki, nə uzun illər başqa yerdə müalicə alanlar, elə olub ki, hətta bir həblə belə bir biz sağaltmışıq. Təəssüf. Yaxşı həkimə rast gəlmək bu da bir şansdır. 051-970-40-50 nömrəsi əlaqə nömrəsidir. Və mən geyimə görə təşəkkürümü bildirirəm. Rediklaba, təşəkkürlər Redikla, bir-birinə gözəl qalın. Sözlər. Siz artıq neçə nəğmə yazmışsınız Orxanla? Biz Orxanla çox mahnı yazmışıq. Aha. Yəni çox say vermirsiniz Orxanla. Bəli. Həqiqətən çoxdur. İşıq üzü görməyən nəğmələrimiz də var hələ inşallah. Xitlərimiz də var. Hı-hı. Hətta ki hamı bilir. Sizdə belə bu yazmaq falan atadan, anadan kimdən keçib? Mənim atam o vaxt qarmon ifaçısı olub gənc Aha. vaxtı və bir neçə mahnılar olub ki, onların müəllifi olub. Atanız. Bəli, atam. Tanınan mahnılar.
Jale mahnısı var idi o vaxt, bəlkə nə bilmirəm Jale mahnısı, aha, yo. Sonra? Məsələn, o mən yadımdadır. Bir neçə əslində demişdi mənə, yadımdan çıxıb olmaq. Yadımdan çıxıb, aha. Bəli. Yəni, yəqin ki, oradan və yəqin ki, Ramin mənim doğma xalam oldu, da, oradan da ola bilər. Bəli. Musiqiyə ümumiyyətlə, uşaq yaşlarımdan həvəsim olub oxumağa, amma təəssüflər olsun ki, biraz ürəyim istəyən vaxtı mənə qoymayıblar məşğul olmağa. Biraz yaşım müəyyən vaxtda gəlib çatandan sonra özüm başlamışam. İnanıblar yəqin işlərinizi görəndən sonra. Bəli, bəli. Sujetə baxaq, saat sujetimiz var. İzləyək. ...92-ci ildə Bakıda dünyaya gəlib Orxan Mürvətli. Əslən Xızılıdır. Orta məktəbdən sonra Bakı Qida Sənayesi Kollecini bitirib. Atası qarmon ifaçısı olub və bir neçə mahnı müəllifidir. Üstəlik, o tanınmış skripka ifaçısı Ramin Həsənovun xalası oğludur. Bəlkə də elə buna görə Orxan musiqi ilə uşaq yaşlarından məşğul olur. Düzdür, məktəbdə dərslər buna çox da imkan verməyib. Məşğələlərə bir müddət ara versə də, Orxan sevdiyi işindən uzaqlaşmayıb. Sən dünyada gördün ən gözəl qadın, səndən sonra ağladın sevginin dadı. O, 2013-cü ildə ATV kanalında Azərbaycanın səsi musiqi yarışmasında iştirak edib. Həmin yarışmada finala qədər yol qət edən Orxan artıq tam şəkildə həyatını musiqiyə bağlayıb. Bu dünyaya dəyişmərəm, bircə qarış torpağı. Elə o vaxtdan da bir sıra tanınmış müğənnilər, bəstəkarlarla birgə işləri baş tutub. İlk işini isə bəstəkar Fərid Kərimli ilə ərsəyə gətirib. Onun Fəridlə bir sıra mahnısı var. Orxan Nuri Sərinləndirici üçün Həyatımın Qadını, Qızım. Qəlbimə yazdım adını, həyatımın qadını, sən mənim göz bəbəyimsən. Xalq artisti Eyyub Yaqubov üçün Əzizim. Digər bir xalq artisti Röya Ayxan üçün Dama Dama. Dama dama, gül olacaq, ay olacaq, yıl olacaq. Onun Nuri Sərinləndirici ilə duet oxuduğu Bir Gün. Natəvan Həbibi üçün Qıskana Qıskana. Qıskana Qıskana bax. Gülay Zeynallı üçün doya-doya mahnılarını yazıb. Orxan deyir ki, mahnıları çoxdur. Bunlar ancaq yadında qalanlardır. Özü isə 2014-cü ildə bəstələdiyim və oxuduğum Canı Sağ Olsun mahnısı ilə məşhurlaşmışam deyir. Səni tanımağıma sevinərdim mən, sevgimizi ilə öyünərdim mən. Həmin mahnının sözlərini Orxanın dostu Abdullah Abbaslı yazıb. Orxan Mürvətliyə yeni-yeni mahnılarla daha böyük tamaşaçı sevgisi qazanmağı arzulayırıq. Maşallah, biz hər zaman gənc istedadları təqdim edirik, tamaşaçılarımıza tanıdırıq. Orxan bilir ki, mən onu dəfələrlə dəvət edirəm efirlərdə, ümumiyyətlə, bu haqda danışırıq. Amma indi necə bu uşağın, uşaq deyirəm, necə yaşı var Orxan? 31. Maşallah! Üzürü sayı, öyç demərsən. Problemi. İndi bizim yalnız uşaqdır da. Yəni, belə bir gəncin, belə bir istedadı var. Amma sənin istedadını da kəşf edən Fərid olub. Mən haçan Fəridin yanına gedirdim, Fərid deyirdi ki, nənə, bir dənə qulaq as bu sözlərə.
Sən gözəl insansan, gözəl dostsan. Bir dənə qulaq as bu sözlərə. Bir dənə bütün gün sənin sözlərini göstərərdi. Bax, gönlü gözəl gözəl yazdı. Mən dedim kimdir? Sonra dedi ki, biz Raminin. Ondan sonra çoxlu gözəl işləriniz oldu təbii ki. Biz Orxanla yarışmada tanış olduq. Azərbaycanın səsi ATV-də. Aha. Mən gördüm ki, doğrudan da Orxan yəni biz istedadı hiss eləyə bilirik, tuta bilirik. Hı-hı. Adam da var oxuyur. Amma biz başa düşürük ki, o öyrənib oxuyur. Hı-hı. Biz onu bilirik. Amma istedadlı adamdır. Mən görürəm ki, bu musiqilidir, nəsə qaynayır. Bəli. Və yarışmada da oxuyanda biz Orxanla elə başladı dostluq eləməyə. Yəni mən orada çalışırdım, amma Orxan orada iştirakçıdır. Hı-hı. Amma biz dostluq eləyirdik. Gördüm ki, doğrudan da Orxan çox istedadlıdır. Bax, bu adam meyxana deyən kimi gəlmişdi ora. Hətta. Yəni belə deyim, yəni mən elə bilirəm. Baxışda sözü kəsirəm və süjet görə çox sağ olun, təşəkkür edirəm, çox gözəl idi. Meyxana demək, deyə bilmək, meyxana deyən olmaq yəni demək deyil. Yox, əlbəttə. Elton Hüseyin Əliyev də meyxana deyə bilir və bir neçə insan. Mən sadəcə olaraq, bəli, onu bacarıram. O üstünlüyündür sənin. İlk Azərbaycan səsindən sonra mən hətta deyim ki, biraz başlamışdım. Yəni sən çox sərbəst bir şəkildə meyxana söyləyə bilirsən, ha? Bəli. Bilirdim. Hərdən təbii ki, indi biraz Orxanla. Amma hərdən olur meyxanan bir söyləmək üçün əruz vəzinin gözəl bilmək lazımdır. Sən yaxşı bilirsən onda. Yəni qayda qanunla deyim ki, ümumiyyətlə musiqidir, meyxanadır. Burada istedad önəmlidir. Oxumaq bilik o qədər önəmli deyil. İnsan var ki, bütün təfilələri bilir, hamısının ölçüsünə qədər, amma elə ölçü var ki, ora düşə bilmir. Məsələn, qafiyyə onu deyə bilmir. Meyxana dəlisiyəm. Yəni onu da burdan deyirəm. Yaxşı meyxananın mən doğrudan dəlisiyəm, fanatıyam. Bəli. Necə deyərlər? Mən əzbərləyirəm yaxşı meyxananın. Yaxşı meyxananın, bəli. Rəhmətli Allah rəhmət eləsin Vüqar Biləcərinin bir dəfə bədahətən dediyi adam bədahətən meyxana deyir, yəni toyda. Adamın orada bir cümləsi yadımda qalıb. İnanın ki, Allah haqqı, mən son illər heç bir şairdən bu qədər dəhşətli söz eşitməmişəm. Yəni, bu qədər dəyərli söz eşitməmişəm. Əvvəlini unutmuşam, axırı belədir ki, qafiyyə özü belə idi, böyük Allahın özü nəzərdə saxlasın səni. Belə qafiyyə idi, amma Vüqar orada rəhmətli idi ki, ey mənə yarımın ətrin gətirən nazlı külək, adam istəyir udub ciyərdə saxlasın səni. Yəni, siz nə qədər hissiyatlı sözdür, nə qədər duyğulu. Allah məkanı yəni, cənnət eləsən. İnsan onu orada düşünüb deyib. Bəli, doğrudan... istidatdır bu. Tüm bunlar çox... istidat. Sərt, siz də çalışırsınız Orxanla bərabər. Çox... Özür... 10 ilə yaxın dostluq eləyirik. 10 ilə yaxındır. Birinci mahnımı, ilk mahnımı Azərbaycan dilində Fərid Kərimli aranjirovkasını eləmişdi. Orxan Nürbətli sözlərin yazmışdı. Sizin duetiniz var yoxsa? Bəli, var. Abi, olacaq İnşallah bugün. Devam da edəcək. Hazır da olacaq bugün yoxsa? Bu oxuyarıq. Var bu hazır. Hə, onda reklam fasiləsinə bağlanan hörmətli tamaşaçılar. Bir duet eşidək sizdən. Buyurun. Thank you.
Teşekkür ederim. Çok sağ olun. Sizi burada ifade edici biz de koşulmuştuk size. Demek ki Serhat bize biraz belediyeti bu bir yıl fasile verdin. Seninle bir yıl bundan önce görüşmüştük. Tabii ki sen İsrail'de yaşayırsan biz bunu oradaki Azerbaycanlıları bir daha salamlayırıq. Tez-tez konsertler təşkil olunur. Sen de o konsertlerde iştirak edirsən. Bəli. Çok güzel böyle bir hadisə baş tuttu bu il. Azərbaycan səfirliyi açılışı oldu. Bəli, o kadar sevindim ki. Çünkü çok illerdi biz bunu gözləyirdik. Bəli. Bu olsun diye. Çünkü onsuz da dostu. Her Bəli. Zaman dost olmuşuq, qardaşıq. Yani bu olmalıydı, çoktan da olmalıydı. İndi Bəli. Oldu, biz çok sevindik. Bəli. Bizə çok hoş oldu. İnşallah Bəli. Ki daha da... Güzel işler gelecek. Çok büyük işler olacak. Yəqin ki, konsertler olduğu daha da çok olacak. Teşkil edilirik. Bülent Hanım bize gelmişti. Flora Kerimova orada ben aparıcıydım konsertlerini. Azerbaycan dilimiz hala da orada yani yaddan çıkmıyor diye. Çok temiz danışdılar. Bu yaxınlarda qonaq gelmişdiler. Dediler ki, biz, ben de danışmak istediler. O kadar güzel sözler söylediler, çetini çekirdiler, uzun müddet köçübler. Ama Azerbaycan dilinde özkülerini de güzel ifade ettiler. Ne kadar bizim belişler izlenilir. Bizde her evde, biz İsrail'de yaşayırıq, düzdür. Ama eve, işten eve gelen kimi ancak Azerbaycan kanalları. Siz neçə ili köçmüsünüz? Wow, çoxdan. O zaman benim yaşımı bilirsiniz, daha yaxşı. Neçə yaşınız var idi? Neçə yaşında köçdünüz siz oraya? Onu ancaq deyə bilərəm. 10 yaşımda köçdüm. 10 yaşında köçdüm buradan. Təbii ki, biz indi ölkə xaricindən gələn qonaqları tez-tez dəvət edərik. Əvvələ daha çox olardı. İndi son dönəmdə biraz belə deyək də. Bu il ərzində demək olar ki, sən ilk gələnsən belə. Bizə bir çox verilişlərimiz çəkiliş olduğundan anında qonağı çağıra bilmirəm mən. Biz çəkiliş elədik bu il bir çox verilişlərimizi. Nədən? Çünki səhər hürmət tamaşaçılar tıxaclarla bağlı qonaqların yaxşı vaxtında, zamanında gəlməsi üçün bunu etmək məcburiyyətində qaldıq. İndi inşallah yeni mövsümdən yeni fikirlər olacaq. Mən istərdim indi Arzu, sənə aid sujetimiz var. İzləyək sujetimizi. Yox həyatım, ədaləti yazdı mənə bu qisməti. O 1988-ci ildə Qax rayonunda anadan olub. Üçüncü sinifə qədər rayon bir saylı orta məktəbində oxuyub. 1996-cı ildə ailəsi Bakıya köçüb və Arzu təhsilini Yasamal rayon Eldar Məmmədov adına 21 nömrəli məktəbdə davam etdirib. Bu yaramı Maraqlısı budur ki, evin dörd evladından yalnız Arzu polis olmaq istəyib. Lakin Tali onu müğənni edib. O ilk dəfə Ramal İsrafilovla səhnəyə çıxıb.
oyundan sonra ATV kanalında yayımlanan onun yarısı verilişində vokalist kimi çalışıb və bütün bu çalışmalara ara verərək özünə məlum olan səbəblərdən fəaliyyətinə ara verib. Amma səhnə ilə ayrılıq çox da uzun sürməyib. Arzu Mirzəyeva geri döndükdən sonra solo karyeraya başlayıb. Karyerasının əvvəli isə onu bəstəkarlar Fərid Kərimli, Elçin Məhərrəmov və Aynur Adil qızı ilə iş birliyinə gətirib çıxarıb. Arzu onların mahnılarını ard-arda ifa edib, kliplər çəkdirərək tamaşaçıya təqdim edib. O, hazırda tanınmış müğənni Rövkən Əzizdən musiqi dərsləri alır. Alır olan ağlımızı başımızdan əşk, bəzən bizim böyük olur yaşımızdan əşk, duyğuların ən əbədisi sayılır ürəyimizdən ruhumuza yayılır. Müğənni deyir ki, məqsədim keyfiyyətli musiqi ilə dinləyicilərin zövqünü oxşamaqdır. Bu yolda Arzu Mirzəyevaya uğurlar arzu edirik. İstədik. Təşəkkür edirəm. Fasilə verdin Arzu. Fasilə olmasaydı, mən də əminəm ki, bu arxivin daha zəngin olardı. Çünki sən çox, belə deyək deyək, başlandığında bir çox maraqlı işlərdə iştirak edirdin. Və ev yox, bu fasilədən də sən çox gözəl bəhrələnmişsən. Mən düşünürəm ki, hər kəs özünü inkişaf etdirməlidir. Hamımız öz sahəmizi, özümüzü inkişaf elətdirmişik. Kimsə də etməyibsə, bu artıq onun günahıdır. Çünki nədən? İllər gedir, ömür keçir. Ən azı sən bir il ərzində heç olmasa bir kitab oxumamışsansa, əbəs keçir o ömür, nə bilim, yəni heç olmasa bir kitab oxumaq lazımdır da. Var elə insanlar kitab oxumur, ancaq Instagramda onun bunu həyatını izləyir. Onun bunu söhbəti və belə deyək də, başqa-başqa məsələlər, özü həyatını yaşamayan o qədər insanlar var. Mövzudan uzaqlaşmayaq, orada bir gözəl nəğmə eşitdim. Eşq. Mənim deyil o, o Fərid dedin ona görə, o Quğuşun mahnısıdır. Quğuş ifa edib, onu birinci dəfə eşq. Bülent Xandadaşovanın ifasında eşitmişdi. Sayılır
yüreğimizden ruhumuza yayılır. Güzel okumasa mahnı da güzeldir. Çok güzeldir. Uğurlu bir mahnıdır. Hürmetli tamaşaçılar, kısa fasile bağlanırıq, devam edəcəyik. Hürmetli tamaşaçılar, sponsorumuz haqqında danışmaq istəyirəm. Reproduktiv sağlamlıq mərkəzi və uzman doktor Öndər Tulumbacı. Sonsuzluqdan əziyyət çəkən və uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacıya müraciət etsinlər. Sən ana olacaqsan. Bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır. Ola bilər ki, siz başqa yerlərdə müalicə almısınız, amma faydasını görməmisiniz. Çoxdur elə xəstələr. Öndər Tulumbacının qəbuluna gedin. Gözəl düzgün müalicə alın və düzgün diaqnozun qoyulmağı bu o həkimin, hər bir həkimin edəcəyi ilk işdir. Və ondan sonra təbii ki, elə olur ki, hətta bir həblədə belə illərlə başqa yerdə müalicə alanlar, inanın səmimiyyətimə, bir dəfə doktorla müsahibəmdə söylədi ki, uzun illər başqa yerdə müalicə alanlar, elə olub ki, hətta bir həblə belə bir biz sağaltmışıq. Təəssüf. Yaxşı həkimə rast gəlmək bu da bir şansdır. 051-970-40-50 nömrəsi əlaqə nömrəsidir.
Məhsus. Qurbanov, bəli, biz də salamlayırıq. Müqar müəllimi elə bir mahnıdır ki, adam təsir altına düşür bir az. Bəli, bəli. Həqiqətən də çox təsirli, hissiyatlı mahnıdır. Az da olsa zövqünüzü oxşaya bilmişəmsə, nə xoş olmasın. Mən bu mahnını heç ərsəyə gəlməzdən öncə Fərid ilə bərabər Vüqar müəllimlə görüşmüşdük və Vüqar müəllim mənə göstərəndə bu mahnı dedim, inanılmaz gözəl bir mahnıdır və mahnının təsirini çox uzun müddət hiss elədim özümdə. Elə sinif hansı işitmişdim. Bir neçə namizədlər var idi. Sonda sizdə dayandılar ki, siz oxuyasınız və çox da gözəl alınıb. Təbrik edirəm sizi bir daha. Çünki hər dəfə bu haqda danışıram, amma həqiqətən də sambalı və gözəl bir nəğmədir. Sərit, sən bir ara duetlər oxuyurdun, təbii ki, indi yenə də davam edəcək. Orxanla da bugün duet oxudun. Başqa duet namizədlərin belə var mı? Kimlərdir? Ülviya Biddiyindən oxumuşuq. Gözəl mahnı. İnşallah 2 günə hazır olacaq. Gələn dəfə gələndə İnşallah. Yenə gəlib oxuyarıq. Daha gözəl fikirlərim var. Vasif Azimovdan istəyirəm, qəşəng bir mahnı oxuyaq. Kimlə? Vasif Azimovdan. Aha. Mənim Orxandan sonra ən böyük xəyalım, mənim xəyalım Orxan idi əvvəl. Aha. Mənim yazımı qış etdi, qışımı yay etdi, qəbul eləyənə qədər axırda oxudu mənlə duet. Aha. Eltonla oxumaq istəyirdi. Bu mənim ən çox böyük xəyalım. Elton salamlayır burdan əzizimizi. İnşallah ki, çox həm insan olaraq gözəl insandır, həm sənətkar olaraq çox böyük sənətkardır. İndi icazə versə, istəsə, gözəl mahnı tapsaq, niyə ki, yox və tamamən tüm xəyallarımı gerçəkləşmiş olaram. Aha, inşallah. Növbəti ifanı işidək. Sənsiz olmaq heç bir cür alınmaz, qəlbim razı qalmaz, özgəsinə baxmaz. Çox sağ ol. Sən mahnılar bu İzraildə aranjman edirsən, yoxsa burada?
Yo, burada, yo burada, hamsın burada. Hamsın burada olun o? Bəli. Oxuduğun əvvəllər, öncə oxuduğun duetlər də burada Azərbaycanın. Gözəl anajmandır. Verişimiz artıq ekonlaşır. Təşəkkür edirik gəldiyinizə görə. Fəridin sonda bəstəsini oxuyacaq. Arzuxanın sonda Fərid, sənə yalnız və yalnız uğurlar arzulayırıq. Təşəkkür edirəm hər kəsə, bütün qonaqlarımıza, sizə, tamaşaçılara. İnşallah gələcəkdə hamıya xoşbəxtlik arzu edirəm. Təşəkkür edirəm. Gözəl hit nəğmələr sənə arzulayırıq. Arzu bilirəm ki, uzun müddət elə Fəridlə çalışacaqsınız və irəlidə başqa nə planlar var gələcək, yaxın gələcək üçün? Yay fəsli məsələn. Yeni proyektlərimiz var. İnşallah onun üzərində çalışırıq. Bu işıq üzü görsün yenidən. Fəridlə bərabərdirmi yoxsa? Yox, Fəridlə deyil. İnşallah Fəridlə də olar. Çünki Fəridə də hər dəfə deyirəm ki, yeni maraqlı nəsə bir şey olsa göndər baxım. Aha. Çalışırıq inşallah ki, inanırım yenidən gözəl bir işbirliyimiz olacaq. İnşallah. Sevə-sevə də ifa edirəm Fəridin mahnılarını, çünki həqiqətən də çox gözəldir. Bəli. Amma Fəriddə də bir müddət çalışır müəyyən müğənnilərlə. Bilirəm ki, sənlə uzun müddətdə olacaq. Çalışırsa görürsən ki, özü çox canını fəda edir. Canını fəda edir. Düz deyirəm, Fərid, gəlim söhbətin məsələnin sonuna qədər də. İnanın ki... Bir də görürsən ki... Bir söz deyim sizə, deyim. Hətta siz bunu bilmirsiniz. 32 mahnım var Nuri bəyin ifasında. Yəni, bu inanmıram ki, Azərbaycanda hansısa bir bəstəkarla müğənninin iş birliyində bu qədər davamlı. Mən Brilliant Dadaşovandan bir 10 dənə mahnım var. Röya xanımdan, Röyanın dünən albomu çıxdı, dijital albom. Orada 3 mahnı təkcə mənimdir. Bir 6-7 ümumi mahnım var. Amma onlar hamısı çıxsa bir 10 mahnım da orada var. Yəni, mən hamı ilə bir dəfə çalışmıram. Hamı ilə çox çalışmaq istəyirik. Onlar da istəyirlər ki, biz yaxşı işlər görək. Yəni, mən bunu pillə-pillə eləyirəm ona görə. Yəni, heç vaxt çalışmırıq ki, Arzuya da hər dəfə deyirəm ki, Arzu, sən elə bir müğənni deyilsən ki, sən bugün bir dənə şey oxuyasan, sabah bütün Respublika buna bürünə. Sən elə ifaçı deyilsən, Allah göstərməsin, onu sənə arzu da eləmirəm. Özümə də onu arzu eləmirəm ki, mənim mahnım heç vaxt gedib o trenddə zatda dayanmasın. O yerlər bizdik deyil. Yəni, ora getmək istəmirik. Ay Allah, niyə elə deyirsən? Yox, yox, mənim orada nə işim var? Sən niyə belə deyirsən? Mən tamaşaçı, bax, belə bir gözəl əhvar o yeni verişimizi bitiririk. Səhid, sənə yaxşı yol arzulayırıq. Bilirəm ki, bir müddətdən sonra təzədən qayıdacaqsan. Bir daha sevgi dolu Azərbaycandan salamlarımızı İzraildə yaşayan bütün bizi sevənləri göndəririk buradan. Çox sağ ol. Səninlə bərabər. Çox sağ ol ki, gəldin. Nərdə bir də gələndə səni burada bilirsən ki, sevə-sevə dəvət edirik. Orxan da ki, bundan sonra bilirəm ki, bir çox hələ sevdiyimizi, ürəyimizi fəth edən nəğmələrə sözlər yazacaqsınız. İnşallah. Çox sağ olun. Sizə təşəkkür edirəm dəvətiniz üçün. Valla, ən rahat, ən sevdiyim veriliş buradır. Çox sağ olun. İnşallah yenidən görüşmək ümidi ilə. İnşallah. Təşəkkür edirik. Təşəkkür edirik. Və Arzu Sənifanla yekunlaşdırırıq verişimizi. Buyurun.